Lənkərana səfərə gələn tur aksiya iştirakçılarının qarşılanma mərasimindən sonra onların rayonla yaxından tanışlığına start verildi. Gənclər mərkəzindən başlanan gəzinti xan evinin ziyarəti ilə davam etdi. Daha sonra tur iştirakçıları iki dəfə Sovet İttifaqı qəhrəmanı general-mayor Həzəslanovun abidəsini, Xocalı soyqırım abidəsini, mayak binasını, dairəvi qala, bayraq meydanı və qoşa qala qapıları ilə tanış oldular. Məktəblilər tərəfindən maraqla qarşılanan bu tarixi məkanlar onlarda xoş təəssürat yaratdı. Onlar üçün yaradılan şəraitdən razı qalan məktəblilər qeyd etdi ki, Prezident İlham Əliyevin təşəbbüsü ilə reallaşan ölkəmizi tanıyaq layihəsi gənc və yeniyetmələrin vətənpərvərlik tərbiyəsinin daha da yüksəldilməsində, dünya görüşünün formalaşmasında mühüm rol oynayacaq. İlk dəfədir cənub bölgələrinə səyahət edirəm. Lənkəranı ilk dəfədir görürəm. 3 gün burada vaxtımızı keçirdəcək bizi bütün Lənkəranın abidələrini, deməli Heydər Əliyev mərkəzinə apardılar. Çox xoş günlər, xatirələr yadımızda qalacaq. Çox bəyəndim. Ulu Öndər Heydər Əliyev mərkəzində də olduq. İndi isə Bayraq meydanındayıq. Çox gözəldir. Son illərdə daha da inkişaf etmişdi. Cənab prezidentimizə təşəkkürümü bildirirəm ki, belə bir şərait yaradı, belə bir proqram hazırlayıb və biz cənub bölgəsini tanış oluruq. Ölkəmizi tanıyaq devizi altında tura çıxan məktəblilərin cənub rayonlarına səfəri Lerikdə yekunlaşacaq. Aksiya iştirakçıları daha sonra Mərkəzi Aran bölgəsinə səfər edəcəklər. Aytən Sakitqızı, Elnur Ələkbərov, İmran İqbaloğlu, Lənkəran.